Azərbaycanın və Ermənistanın tarixi. Mən özümə borc gördüm ki, bu videonu çəkim və həm ermənilər biraz öz tarixini bilsinlər, onlar Azərbaycan dilini yaxşı bilirlər, həm də bizimkilər. Çünki hərdən bir görən bizimkiləri oturublar internetdə, Rus kilsəsinə deyirlər Alban kilsəsi, erməni kilsəsinə deyirlər Alban kilsəsi, bilmirəm, özləri heç bilmirlər, hardan, nədir danışırlar. Ona görə istərdim ki, xalqın biraz öz tarixini bilsin. Başlayaq ermənilərdən. Bizdə iki yol var. Birinci yol erməniləri bir qədimi xalq kimi bilmək. İkincisi isə demək ki, onlar tsiqanlardır, Hindistandan gəliblər, olmayıblar burada, heç kimdilər. İkincisi təbii ki, daha sərfəlidir və daha rahatdır. Bunlar yoxdur. Amma siz nə edəsiniz ki, onların kilsələri var. Dünyanın bəzi yerlərində, harda ki, Albaniya, Qafqaz Albaniyası olmur. Türkiyədə tutaq ki, onların kilsələri Konstantinopolda, İstanbulda 1461-ci ildən var. Bəli, bəli. Ermənistanla Türkiyənin sərhədində Ani şəhərində var. O da heç Qafqaz Albaniyasının sərhədi ora çatmayıb. Hardan? Çünki onlar yaşayıblar. Demirəm ki, onların imperiyaları olub, onların belə güclü hökmdarları olub. Yox, amma yaşayıblar, olublar. İndi də o vaxtlarda özlərini hər yerə salıblar, soxublar. Onu bacarırlar. Biz bunu sübut eləyə bilərik. Və mən sizə deyim, ən böyük sərflər odur ki, müsəlman həmişə ermənilərə imkan yaradırdı ki, yaşasınlar. Həm Qacarların ölkəsində İran, Persiya deyirlər, həm Osmanlı imperiyasında, həm ərəblərin vaxtlarında bunlara imkan verdilər inkişaf eləməyə. İmkan verdilər ki, kilsələr tikilsin, imkan verdilər. Bəli, bəli, ermənilər mən sizə deyim, xəyanət eləyiblər güclərə qarşı. Bizantiya deyirlər də, Bizans deyirlər də, Bizansa qarşı, Roma imperiyasına qarşı, Rusiyaya qarşı, Azərbaycana qarşı, bütün ətrafda olan ölkələrə və imperiyalara onlar təbii ki, xəyanət eləyiblər. Amma belə xəyanətlərlə bugünə çatıblar və nəhayət ki, 1918-ci ildə birtəhər Rusiya imperiyası dağılandan sonra özlərinə müstəqil bir yavaş-yavaş seri dövlət yaradıblar, sonra isə ölkə. Amma Azərbaycanın quruluşu 1918-ci il 28 may olanda Tiflisdə Azərbaycanın Məmməd Əmin Rasulzadə imzalamışdı Azərbaycanın müstəqillik bəyannaməsini. Ermənilər isə müstəqillik bəyannaməsi yoxdur 1918-də. Onlarınki imzalanıb 1990-cı ildə. Təsəvvür eləyin. Bizdə var, onlarda yoxdur. Bəli, Azərbaycan tarixi də çox qədimi tarixdir. Xanlıqlar var idi. Qacarların ölkəsi İran deyirik də, Persiyada bir hissəsi Azərbaycan idi və orada yaşayan türklər, etnik türklər də özlərini Azərbaycanlılar kimi təqdim eləyə bilərlər. Çünki Azərbaycanda yaşayırlar. Təbii ki, 920 ildən çox həmin Persiyanın, İranın hökmdarları etnik türklər olublar. 24 tayfa olub, türk tayfası. Qacarlar, Afşarlar, Səfivilər, Qaraqoyunlu, Ağqoyunlu və s. Onlar çox böyük bir etnik qrup yaradıblar və nəyə görə indi Azərbaycanlıların sayı İranda 40 milyona yaxındır? Çünki orada bizim böyük bir hissəmiz qalıb. Bizi ayranda Rusiya 1828-ci ildə tamamilə son xanlıq müharibəni uduzanda ayrıldılar arazı. O tərəf Təbriz, Ərdəbil qaldı Persiyada, Qacarların ölkəsində. Bu tərəfə isə Rusiya imperiyasına keçdilər. Qarabağ, Naxçıvan və s. xanlığı. Xanlıqları bir hücum eləmişdi Rusiya 1704-cü ildən. Şamaxı xanlığı, Bakı xanlığı, Qarabağ xanlığı, Gəncə xanlığı, Naxçıvan xanlığı və belə bir xanlıqları təxminən 120 il ərzində toplamışdı və bəzi xanlıqlar mübarizə göstərirdi. Allah rəhmət eləsin, Nadir Şah kimi xanlar. Bəzi xanlar isə gördü ki, mübarizəyə heç dəyməz və sadəcə imzalayırdılar hansısa bir bəyannaməni və verdilər xanlığı da. Tutaq ki, 3 ən vacib bəyannamə: Kürəkçay bəyannaməsi, Türkmənçay və Gülüstan. Bunların da tarixini oxuyun. İndiki zamanədə isə biz müstəqil Azərbaycan, onlar isə müstəqil Ermənistan. Bəli, bəli, İstanbulda erməni kilsələri görərsiniz, orada, burada görərsiniz. Bəli, onlar bacarırlar da. Biz isə bacarmalıyıq öz tariximizi qəbul eləmək və öz tariximizi oxumaq. 3 rəngli bayrağımız var. Azərbaycanda 36-dan çox millətlər yaşayır. Gözəl ölkəmiz var, bəzi öz problemlərimiz var və biz onların üzərində işləməliyik. İnşallah yaxşı olar. Yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır.